Min-min xəzinə heçdir sənin töhvən önündə. Bu qara ağ aləmdə hər gecən gündüz olsun, gecən gecədən üstün, gündüzün gündüzündən. Uca şahlıq təxtində daim gəncləş, yaşıl qal, aləm tanrının olsun, bəşər sənin hökmündə. CBC FM-i dinləyirsiniz, studiyada Bəxtiyar Həsənovdur. Prezident İlham Əliyevin tapşırığına əsasən işğaldan azad olunan ərazilərdə 3 beynəlxalq havalimanı tikilir ki, bunlardan Füzuli rayonu ərazisində tikilən Füzuli beynəlxalq havalimanının layihəsi artıq tamamlamaq üzrədir. Havalimanlarının iqtisadi əhəmiyyəti barədə studiyamızın qonağı, iqtisad elmləri doktoru Elşad Məmmədov danışacaq. Hər vaxtınız xeyir, Elşad müəllim. Hər vaxtınız xeyir. Elşad müəllim, Füzuli havalimanının tikintisi göründüyü kimi qısa bir zamanda həyata keçirilib və yaxın zamanlarda istifadəyə veriləcək. Bu havalimanı istifadəyə verildikdən sonra onun siyasi və iqtisadi əhəmiyyəti barədə hansı fikirləri bildirərdiniz? Sözsüz ki, Füzuli havalimanının bütövlükdə işğaldan azad olunan ərazilərdə hava nəqliyyatı infrastrukturunun yaradılması və bu infrastrukturun bölgə iqtisadiyyatına ciddi tövbə verəcəyini biz artıq indidən proqnozlaşdıra bilərik. Belə ki, həm dünya iqtisadiyyatında, həm də regionda kifayət qədər ciddi proseslər baş verməkdədir. Yeni geosiyasi və iqtisadi reallıqlar formalaşmaqdadır. Və belə olan halda sözsüz ki, hava nəqliyyatı infrastrukturunun yaradılması Azərbaycanın qabaqlayıcı iqtisadi inkişaf xəttinə çıxması üçün kifayət qədər böyük fürsətlər yaratmış olur. Nəzərə almaq lazımdır ki, bugün dünya iqtisadiyyatında yeni texnoloji quruluş formalaşır və bu texnoloji quruluş çərçivəsində məhz hava nəqliyyatı, nəqliyyat infrastrukturunun inkişafı nöqteyi nəzərdən, iqtisadi proseslərin intensivləşməsi, sürətlənməsi baxımından ön plana çıxır nəqliyyat infrastrukturu kimi və gözsüz ki, Azərbaycan da bu proseslərdən kənarda qala bilməz. Ölkəmiz rəqabət qabiliyyətli iqtisadiyyatının təkmilləşdirilməsi üçün, inkişaf etməsi üçün mütləq şəkildə bu trendlərlə ayaqlaşmalıdır. Və sevindir ki, halda ki, ölkə prezidenti torpaqlar işğaldan azad olunan kimi demək olar ki, faktik olaraq hava nəqliyyatı infrastrukturunun yaradılması ilə bağlı müvafiq qurumlara tapşırıqlarını verir ki, biz artıq torpaqların işğaldan azad olunmasından heç bir il keçməyib, amma ilk hava limanının istismarını demək olar ki, istismara verilməsini qeyd edirik demək olar ki, bu olduqca mühüm amildir. Bu bir tərəfdən sözsüz ki, qabaqlayıcı şəkildə həmin bölgənin sosial-iqtisadi inkişafına təsir edəcək. Digər tərəfdən də bu həmin bölgədə dayanıqlı şəkildə işgüzar fəallığın artırılmasına xidmət edəcək. Məlumdur ki, həm büdcə xərcləri, həm qeyri-büdcə xərcləri, yəni özəl investisiyalarla bağlı kifayət qədər ciddi iri miqyaslı layihələr var və o layihələrin reallaşdırılmasının sürətlənməsi üçün sözsüz ki, orada hava nəqliyyatı infrastrukturunun yaradılmasına ehtiyac var idi. Ona görə də mən hesab edirəm ki, Füzuli hava limanının istismara verilməsi nəinki Füzuli rayonunun bütövlükdə işğaldan azad olunmuş ərazilərin dayanıqlı, sosial, humanitar, iqtisadi inkişafına xidmət göstərəcək. İqtisadi inkişaf nöqteyi nəzərdən bir sıra istiqamətləri xüsusilə qeyd etmək istəyirəm ki, burada söhbət həm kənd təsərrüfatı sektorunun, o cümlədən ixrac istiqamətli kənd təsərrüfatı sektorunun sürətli inkişafına bu müsbət təsir göstərə bilər. Eyni zamanda bu elə daxili bazarın təmin edilməsi nöqteyi nəzərdən də kifayət qədər böyük üstünlüklər verə bilər. Çünki bugün hava nəqliyyatı sözsüz ki, yük daşımaların sürətləndirilməsi nöqteyi nəzərdən olduqca mühüm rol oynayır iqtisadiyyatda. Eyni zamanda mən hesab edirəm ki, bir sıra digər istiqamətlər üzrə, sənaye məhsulların istehsalı üzrə həm daxili bazar istiqamətlənmiş, həm ixracı istiqamətlənmiş məhsulların daşınması, logistikası nöqteyi nəzərdən, hava nəqliyyatı kifayət qədər böyük imkanlar açır və bütün bunlar eyni zamanda həm də sosial-humanitar inkişafa öz təsirini göstərə bilər. Çünki əhalinin daha çox hissəsinin həmin bölgəyə getməsi,
həm turizmin, ilk növbədə daxili turizmin inkişafına xidmət göstərəcək, həm də ki, bu sosial və humanitar nöqteyi nəzərdən həmin bölgənin inkişafı demək olacaq. Çünki etiraf etmək lazımdır ki, son 30 il ərzində erməni işğalçıları faktiki olaraq həmin bölgənin sosial və humanitar təşəbbüsünü əlindən almışdı. O bölgədə faktiki olaraq heç bir nə sosial, nə iqtisadi, nə humanitar inkişaf olmamışdı. Evet. Azərbaycan hökuməti məcburdur ki, indi sıfırdan orada bütün bu infrastruktur layihələri reallaşdırsın. Amma hava nəqliyyatı ilə bağlı bu müsbət trendlər, hava limanının belə qısa müddət ərzində istismara verilməsi onu deməyə səs verir ki, ölkə prezidentinin ciddi iradəsi nəticəsində Azərbaycan sürətlə həmin bölgənin bərpa edilməsi istiqamətində olduqca ciddi nailiyyətləri imza atır. Eşad müəllim, beynəlxalq daşınmalarda bu hava limanları hansı rol oynayacaq? Bilirsiniz, yeni texnoloji quruluş çərçivəsində mən bir qədər öncə də qeyd etdim. Hava nəqliyyatı yük daşımalar nöqteyi nəzərdən prioritetə çevrilir. Çünki hava nəqliyyatı vasitəsilə daşımaların sürətlənməsi bu sözsüz ki, göz qabağındadır. Yəni, hava nəqliyyatı daha sürətlə, daha operativ qaydada yük daşımalarının reallaşdırılmasına şərait yaradır. Eyni zamanda hava limanlarının imkanlarının genişləndirilməsi, oradakı uçuş zolaqlarının müvafiq standartlara cavab verməsi hava limanlarının imkanlarını xeyli dərəcədə genişləndirir və sevindirici haldır ki, son illər ərzində Azərbaycanda hava limanlarının tikintisi ilə bağlı olan proseslər nəticəsində biz faktiki olaraq həmin o standartlara cavab verən hava limanlarının inşasını gördük və Füzuli hava limanının misalında biz bunu artıq işğaldan azad olmuş ərazilərdə gördük və nəzərə almaq lazımdır ki, Azərbaycanın ixrac imkanları nöqteyi nəzərdən biz mütləq şəkildə ixracatımızın şaxələndirilməsindən nail olmalıyıq. Biz neft-qaz sektorundan, xammal sektorundan asılılığın azaldılmasına çalışmalıyıq və bu nöqteyi nəzərdən həmin hava limanları beynəlxalq yük daşımalar nöqteyi nəzərdən Azərbaycan qarşısında böyük imkanlar açmış olacaq və xüsusilə nəzərə aldıqda ki, həmin bölgədə yəni biz qabaqlayıcı şəkildə istehsal prosesinin yaradılmasına nail olmalıyıq və o istehsal prosesi məsələlərin tam şəkildə həlli demək deyil axı. O istehsal prosesi nəticəsində həmin bölgədə istehsal olunan məhsullar ixrac edilməlidir. Eyni zamanda ölkə daxilində onların daşınması təmin olunmalıdır və bütün bu proseslərin reallaşdırılması üçün məhz hava limanı infrastrukturunun yaradılmasına çox böyük ehtiyac var idi. Eşad müəllim, təşəkkür edirəm studiyamıza bağlandığınıza görə və sualları ətraflı cavablandırdığınız üçün. Təşəkkürlər. Çox sağ olun, təşəkkür edirəm. Çox sağ olun. Xatırladım ki, bizimlə telefon bağlantısında iqtisad elmləri doktoru Eşad Məmmədov idi.